Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Her birinize minnettarım bizi izlediğiniz için. Tanışını qətlə yetirməkdə təqsirləndirilən meyxanaçı Rəşad Əmirovun məhkəməsində bəzi məqamlar üzə çıxıb. Baku Vez xəbər verir ki, bu barədə jurnalist Orxan Rasivoğlu sosial şəbəkədə paylaşım edib. Belə ki, tanınmış meyxanaçı ilə zərər çəkmiş şəxsin hüquqi varisi və digər ailə üzvləri ilə barışıq olub. Onların Rəşad Əmirovdan heç bir şikayəti və tələbi olmayıb. Həmçinin hadisə baş verərkən Rəşad dağlı spirtli içkidən istifadə etməyib. Qətl baş verən gün tanınmış meyxanaçı heç kimi görüşə çağırmayıb. Onu görüşə həyatını itirən İskəndər Mehdiyev çağırıb. Qeyd edək ki, Bakı Ağır Cinayətlər Məhkəməsinin hökmü ilə Rəşad Əmirov 9 il 6 ay müddətinə azadlıqdan məhrum edilib.